Здравствуйте, еще раз всех приветствую. Мы в Президент Отель находимся. Скоро состоится встреча азербайджанских и чеченских общественных деятелей. Demeli, keçirəm Azərbaycan dilinə, bu məsələnin Azərbaycan dilində danışmamız daha yaxşı olardı. Millət arasında meydana gələn problemin həll olmasında, deməli, biz bilirik ki, diaspora təşkilatından heç bir şey olmuyor. Nə diaspora rəhbəri Mehriban Sadovovanın, nə də Moskva Azərbaycanın rəhbəri Ağdadaş Kərimovun heç bir fəaliyyəti olmayıb. Amma ona baxmayaraq, bugünkü görüşməyə Ağdadaş Kərimov gəlib iştirak edir və onunla əlaqədar biz yaxınlaşıb suallar vermək istəyirik ki, görəsən, Moskva Azərbaycanlarının rəsmi təmsilçisi olan Ağdadaş Kərimov bura niyə gəlib, məqsədi nədir, indiyənə qədər aparılan fəaliyyətlərdə niyə hər hansı bir şəkildə fəaliyyətlərdə iştirak eləməyib və mən istəyərdim ki, biz Ağdadaş Kərimovdan qısa bir müsahibə alaq. Ağdadaş bəy, salam. Biz deyirdik ki, sizinlə qısa bir müsahibə alaq icazənizlə. Qutarandan sonra. Nəyəsə qutarmasını gözləmək istəmirik. Ağdadaş bəy, mən istəyirdim sizə sual verim. Çeçən və Azərbaycan xalqları arasında meydana gələn münaqişədə Moskva Azərbaycanlarının diaspora rəhbəri olaraq nə kimi işlər görürsünüz? İçəridə danışacağız. İçəridə siz nə istəyirsinizsə danışa bilərsiniz. Mən sizinlə bayırda danışmaq istəyirəm. Siz mən bilmirəm, ona görə. Mən jurnalist Fuad Abbasım. Və mən istəyərdim ki, sizdən bir müsahibə alım, Ağdadaş bəy. Buyurun, Ağdadaş bəy, siz hara qaçırsınız? Soruşmaq ayıb olmaz. Sən kimsən? Mən Fuad Abbasım. Jurnalist Fuad Abbasım. Tanış beri jurnalist tanımır. Tanış olaq. Tanış olsa göstər, sənətini göstərir. Göstərərəm. Göstər, birini sənətini göstərir. Sənətimi göstərirəm, bir dəqiqə mənim kameram çəkir. Bu kamera canlı yayındadır. Canlı yayındadır. Provokasiya. Вы являетесь провокатором? Так, да. У меня вопрос. Сиз, Азербайджан и Чечен, и поэтому такими вещами занимаетесь вашу деятельность, да? Вы непонятно кто. Азербайджан вы находитесь на территории России. Азербайджан дилинде, Азербайджан дилинде суалыма жавап берин. Чечен ве Азербайджан халкы арасында. Сиз она göre birinci təqdim edən kimsiz? Ondan sonra mən davam edirəm. Cavab vermək istəyirəm. Tanımır, sizi tanımır. Göstər sənə. Bəli, Ağdadaş bəy bizdən qaçır. Gördüyünüz kimi. Necə ki Yevseyev Vladimir bizdən qaçırdı. Ağdadaş bəy də bizdən qaçır. Bizim sualımıza cavab vermək istəmədi. Nəticə etibarilə Azərbaycan və Çeçən xalqları arasında münaqişənin həll olmasında həm Ağdadaş bəy, həm də onun ətrafında olan insanların heç bir rolu olmadığını biz görürük. Nəticə etibarilə biz Moskva Azərbaycanlıların diaspora rəhbərliyini qınayırıq. Niyə? Çünki bu hadisə meydana gəlib 14 fevral tarixində. İndi isə bugün ayın 19-udur. Yəni 5 gün ərzində Moskva Azərbaycanlarının diaspora rəhbəri olan Ağdadaş Kərimov, onun ətrafında gördüyünüz insanlar heç bir iş görməyiblər, heç nə eləməyiblər. İndi gəliblər Prezident Otelinə, sanki diaspora rəhbəri kimi burada iştirak eləmək istəyirlər və nəticə etibarilə bizim verdiyimiz suallardan qaçırlar, məni tanımadığını iddia eləyirlər, Azərbaycan dilindən danışmaqdan qaçırlar. Budur bizim diaspora rəhbərlərimiz. Baxın, hörmətli izləyicilər, tanış olun, Azərbaycanın Moskva diasporasının rəhbərləri. Rəsmi olaraq bunlar bizim diaspora rəhbərliyi edirlər və hər hansı bir şəkildə bizimlə söhbət eləməkdən qaçınırlar. Budur. Baxın, tanış olun çox yaxından. Hətta mənim kim olduğumu bilmirlər. Это, извините, это моя камера. Моя камера. Я попросил. Если вопрос будет, обращайся ко мне. Bəli, beləcə nə biz bu canlı yayınımızı qutarırıq. Ağdadaş Kərimovun burada iştirak elədiyini gördünüz. Heç bir sualımıza cavab vermədi. Nəinki Azərbaycan və Çeçən xalqları haqqında, nəinki Azərbaycan və Çeçən xalqları arasında, hətta, baxın, Azərbaycanlara qarşı Rusiyada çox sayda təxribat meydana gəlib. Birincisi, Baku Sakiyan gəldi. Sizin bir etirazınız oldu mu, Ağdadaş bəy? Baku Sakiyanın Moskvaya ziyarətinə. Baxın, Ağdadaş bəy, Baku Sakiyan erməni teröristi Moskvaya gəlişinə bir etirazınız oldu mu? Bütün suallardan qaçır. Suallara cavab vermək istəmir. Məni Rus yetkililərə şikayət edir. Deyir ki, bunu buradan çıxardın. Bunun ixtiyarı yoxdur.
Танышов. А, Адаш Кермовдур. Мы проходим, судья отвечает. Адаш Кермовдур. Вообще никто. Адаш Кермовдур. Ну, будешь заниматься провокацией. Avadaş Kerimov, etrafındaki insanlar bilmirəm necə cəlb eləyir özünə. Onlar da bizim suallarımızdan qaçır. Nizami bəy də əgər yanlış xatırlayıram. Nizami bəy, siz bizim suallarımıza cavab verə bilərsiniz, zəhmət olmasa. Mən istəyərdim ki, sizin birinci növbədə vəzifənizi öyrənim. Sizin vəzifəniz nədən ibarət? Mən həkiməm. Yox, yəni Azərbaycan Moskva diasporasının rəhbəri. Член Совета, наверное, еще одновременно вы являетесь вице-президентом. Нет, у нас нет поста вице-президента. Такого. Хорошо, вопрос такой. Вот между азербайджанцами и чеченцами вопрос чуть ли не до межнационального конфликта вырос. Какие были действия диаспоры, московской диаспоры, в качестве руководителя Авадаша Керимова? Вы знаете, вот вы задаете вопросы в таком контексте. Да. Дело в том, что вот эта сфера настолько тонкая, и ваш подход вот такой предвзятый, он не, совершенно не располагает к даче вам соответствующих ответов. То есть вы тоже избегаете от ответов, Низамбей, как член? Как член? Хорошо, как? Можно я вот ваши слова буквально донесу до наших зрителей? Пожалуйста. Низамбей, как член правления Московской диаспоры азербайджанцев, официальной организации, не считает нужным отвечать на мои вопросы касательно... В том контексте, который я задаю. Вопрос был следующий. Что сделал московская диаспора организации? Еще пару. Можно я ваши вопросы? Вы же хотите услышать ответ. Ну, дайте я расскажу. Можно я свой эфир как-то буду вести? Значит, не считает нужным отвечать в том контексте, который я задаю. А лично вопрос был следующий. Что сделали диаспорская организация, московская, азербайджанцев, для того, чтобы решать вопрос между чеченцами и азербайджанцами. По большому счету ничего. Так как нечего говорить, Низами Мэлим тоже молчит. Я не сказал, что мы ничего не делаем. И наше участие в этом мероприятии как раз является ответом на ваш вопрос. А 14 числа где вы были? 15, 16, 17, 18. Встречался с теми людьми, с которыми... Если есть материалы, предоставьте, пожалуйста, для азербайджанской общественности России. Здесь вопросы я задаю, не знаю, Мэль. Нет. Когда ваш эфир будет, тоже могу. Когда ваш эфир будет, возьмите свой телефон. Когда ваш эфир будет, тогда вы будете свои вопросы задавать. Когда я в своем эфире, буду свои вопросы задавать. Нечего мне в моем эфире тут допрос устраивать. Все знают, что я гражданин какой страны, чем я тут занимаюсь, что я делаю. Всем это отлично известно. Вот так, ребята, пока что заканчиваем. Скоро будет продолжение эфира.